Hər vaxtınız xeyir, əziz həmvətənlər. Bilirsiniz ki, İlham Əliyev növbədən kənar prezident seçkiləri təyin edən kimi Milli Şura olaraq bu seçkiləri boykot edəcəyimizi və azad seçki tələbi ilə mitinglərə başlayacağımızı bəyan etdik. Çox yaxşı haldır ki, ölkədəki digər müxalifət partiya və hərəkatlar da bu seçkiləri boykot edəcəklərini bildirdilər. Nəhayət, müxalifət daxili məsləhətləşmələr müəyyən nəticə verdi. Artıq Milli Şuranın təşəbbüsü ilə keçiriləcək ümumxalq mitinginin vaxtı müəyyənləşib. Mart ayının 10-da saat 3-də İnşaatçılar metro stansiyasının yaxınlığındakı məhsul stadionunda azad seçki tələbi ilə mitingimiz keçiriləcək. Yer və vaxt haqqında məlumatı bir az da sizinlə dəqiqləşdirməliyəm. Milli Şuranın rəhbərliyi bu həftənin sonuna, bazar günü 4 marta miting üçün müraciət etmişdi. Mitingin mərkəzi meydanlarda keçirilməsi təklif olunmuşdu. Azadlıq meydanı da daxil olmaqla Nərman Nərmanov metrosunun üstündəki meydan, Elmlər Akademiyası bağının qarşısındakı meydan, Füzuli meydanı, keçmiş Əzbəyov dairəsindəki meydan və bir sıra başqa mərkəzi yerlər miting üçün göstərilmişdi. Eyni zamanda mərkəzi prospektlərdə yürüşlərin keçirilməsi də təklif olunmuşdu. Amma bugün cavab aldıq. Biz əslində cavabın necə olacağını bilirdik, ona görə də bu barədə sizə məlumat verməmişdik. Amma rəsmən bugün aldığımız cavabda bizə Bakı Şəhər İcra Hakimiyyəti bildirir ki, yalnız mart ayının 3-də 6-cı gün miting keçirməyə razılaşa bilərlər. Heç bir mərkəzi meydandan, heç bir yürüşdən söhbət gedə bilməz. Bunu niyə görə sizə deyirəm? Bizim bir çox həmvətənlərimiz yanaraq, təəssüfkeşlik hissi ilə, ölkədə sərbəst toplaşma azadlığının olmamasına etiraz hissi ilə tələb edirlər ki, mitinglər məhsul stadionunda olmasın. Bir çoxları isə əslində bizim hansı obyektiv maliyyələrlə rastlaşdığımızı bilə-bilə, sadəcə miting keçirənlərin əməllərinə kölgə salmaqdan ötürü, necə deyərlər, müxalifətə müxalifətçilik edirlər. Biz də növbəti dəfə, baxmayaraq ki, bundan əvvəl dəfələrlə biz müraciət edib yoxlamışıq. Hələlik Azərbaycan hakimiyyəti xalqla hesablaşmır və heç bir mərkəzi meydanda yürüş və mitinglərin keçirilməsinə razılıq vermir. Əlbəttə o vaxt gəlib çatacaq ki, Azərbaycan hakimiyyəti xalqla hesablaşacaq, yaxud da xalq hökuməti məcbur edəcək ki, onunla hesablaşsın və mitinglərimiz, yürüşlərimiz mərkəzi meydanlarda və yürüşlərimiz də mərkəzi küçələrdə keçiriləcək. Amma bu gün üçün hələlik reallıq belədir. Ya biz məhsul stadionunda, o qədər də uzaq olmayan, İnşaatçılar metro stansiyasının yaxınlığındakı bu stadionda razılaşdırılmış mitingimizi keçiririk, yaxud da razılaşdırılmamış mitinglər keçirmək məcburiyyətində qalırıq. Biz dəfələrlə, 10 dəfədən artıq şəhərin mərkəzində razılaşdırılmamış mitinglər keçirmişik. Yəni, o barədə bir narahatçılığımız yoxdur. Bizim həmin o razılaşdırılmamış aksiyalar keçirməyə hazır olan müəyyən bir fəallarımız, kontingentimiz var. Amma biz ümumxalq mitingindən danışırıq. Biz xalq iradəsinin ortaya qoyulmağından danışırıq. Və təəssüf ki, bugün çoxlu sayda insan razılaşdırılmamış mitinglərə hazır deyil. Əksinə, onlar bizdən istəyirlər ki, mitinglərin təhlükəsizliyi təmin olunsun. Mitingə gələn adamlar onların həbs olunmayacaqlarına əmin olsun. Biz də xalqımıza doğru addım ataraq, məhz mitingi razılaşdırmaq üçün, artıq ayın 3-nə çatdırmaq mümkün deyil, ona görə də 10 martda növbəti həftənin 6-cı günü həmin məhsul stadionunda mitingimizi keçirəcəyik. Tək ki, ortada xalqın iradəsi olsun. Xalqın iradəsi olacağı təqdirdə hətta məhsul stadionundan da hökumət bizi eşidəcək, bizi görəcək. Nəinki hökumət? Bütün dünya görəcək. Biz isə bu mitinglərə olduqca böyük önəm veririk. Bizim fikrimizcə, bəlalarımızın kökündə millətimizin seçki hüququnun əlindən alınması dayanır. Bəlalarımızın kökündə yarım əsr ərzində ölkə hakimiyyətinə bir ailənin əl qoyması dayanır. Ona görə də biz bu məsələni ümummilli bir məsələ hesab elədik və bilirsiniz ki, bu günlərdə Milli Şuranın sədri Cəmil Həsənli Milli Şura adından
Müsavat Partiyasına, Real Hərəkatına, bütün işte xalqımıza müraciət etdi ki, bu mitingləri birlikdə ümumxalq mitingi kimi keçirək. Məmnunam ki, Müsavat Partiyası artıq bu mitingdə iştirak etməklə bağlı qərar verib. Nida Hərəkatı da mitingə iştirak edəcəyi haqqında qərar verib. Biz bütün başqa partiya və hərəkatlardan da mitingdə iştirak gözləyirik. Hər kəs dəvətlidir. Biz istəyirik ki, ölkədə demokratik dəyişikliklərdən yana olan bütün siyasi qüvvələr üzvləri ilə, rəhbərləri ilə hər bir şəxs meydanda olsun, bizimlə bərabər çiyin-çiyinə olsun. Hər kəs özünü bu mübarizədə kənarda saymasın, dəvət gözləməsin. Əgər kimsə gözləyirsə, mən buradan hər kəsi dəvət edirəm. Hər bir vətəndaşımız olduqca dəyərlidir. Müxalifət partiyalarda olan fəallar, üzvlər, onların hamısı böyük əziyyət çəkmiş insanlardır. Onların hamısı dəyərlidir. Hər bir vətəndaşımız dəyərlidir və biz hamınızı meydanda azad seçki tələbi ilə keçiriləcək mitingdə görmək istəyirik. Bizim mitingimizdə azad seçki tələb olunacaq. 11 aprelə planlaşdırılmış hakimiyyətin zəbt edilməsinə qarşı milli iradə ortaya qoyulacaq. Amma bizim mitingimizdə təkcə bu məsələ ortaya qoyulmayacaq. Bizim mitingimizdə ictimai bəlalarımızın hər birinə söhbət edəcək. Biz yaxşı bilirik ki, bizim xalqımızı bu sosial səfalətə sürükləyən ölkədəki korrupsiyadır. Ölkə əhalisinin böyük bir hissəsi yoxsulluq içindədir. Yüzlərlə insan hər il intihar edir. İnsanlar ən elementar tələbatlarını ödəyə bilmirlər. Vaxtında müalicə oluna bilmirlər, müayinə oluna bilmirlər, yaxşı təhsil ala bilmirlər, istədikləri kimi qidalana bilmirlər, xeyirdə şərdə iştirak edə bilmirlər, utanc içindədirlər, streslə yaşayırlar. Amma bir qrup insan da həddindən artıq zənginlik içindədir. Baxın, bu ölkəni idarə edən birinci ailə başda olmaqla ətrafındakı bütün oliqarxlar dünyanın ən zənginləri sırasındadır. Xalqımız isə dünyanın ən kasıbları sırasındadır. Bax, bu ədalətsizliyə son qoymaq üçün həm də biz meydanlarda olacağıq. Meydanlarda korrupsiyaya yox deyəcəyik. Meydanlarda bu təbəqələşməyə yox deyəcəyik. Biz onu da nəzərə alacağıq ki, ölkəmizdə dəhşətli ədalətsizlik hökm sürür. Baxın, minlərlə şəhid ailəsi övladlarının sığorta pulunu almadan, el arasında qan pulu deyilən sığorta pulunu almadan kasıb, nimdaş həyat tərzi ilə dünyadan köçürlər. Qarabağ qaziləri, onlarla Qarabağ qazisi müalicə oluna bilmədiyi üçün, övladlarını böyüdə bilmədiyi üçün canlarına qıyırlar, intihar edirlər. Axıl vətəndaşlarımız dərman almağa pul tapa bilmirlər. Tələbələrimiz oxumağa, kirayədə qalmağa yer tapa bilmirlər. Amma ölkə hakimiyyəti təkcə keçən açılmış faktlara görə 3 milyard dolları Londondakı 4 offshore hesabına keçirdib və Respublika Prokurorluğu bu dəhşətli cinayəti araşdırmaqdan belə imtina edir. Neftin qiymətinin qalxması nəticəsində bu ilin büdcəsi artıb və bütün o artımı yönəldiblər hara? Təmir tikinti işlərinə. Baxın, keçmiş Moskva prospektində görün necə 100 milyonluq yeni göydənənlər tikilir. Güya ki, Vergilər Nazirliyinə mütləq yeni 150 milyonluq bina lazımmış. Yaxud şəhərin hələ də fasadlı abadlaşdırılmamış sahələrinə baxın. Təzədən başlayıblar. Həmin vaxt bu korrupsiya ki, 650 milyon dollara başa gəlmişdi. Bakı-Quba yolu güya beton yol idi, güya 25 illik zəmanət verirdilər. 7-8 ildən sonra yolun başına daş salıblar, indi təzədən 150 milyon manat pul ayırırlar ki, yolu təmir etsinlər. Baxın, bu ölkənin milyardları belə korrupsiya layihələri ilə mənimsənilir. Vətəndaşı isə normal həyata möhtac qoyulur. Ona görə də biz meydanlarda ədalət tələb eləyəcəyik. Bu ədalətsizliyə son tələb eləyəcəyik. Azərbaycan gəncləri ölkədən didərgin düşürlər. Ölkəmiz ciddi bir demoqrafik problem yaşayır. Əslində, millətin genofondu məhv edilir və bu, məcazi mənada deyil bu söz. Konkret faktlar bunu göstərir. Ötən il cəmi ölkəmizdə 87 min uşaq dünyaya gəlib. 10 milyonluq ölkədə.
Məsələn, 90-cı illərin əvvəllərində bu hökumətin ki, bütün o neqativ təbliğatını qurduğu həmin o 90-cı illərin əvvəllərində 90, 91, 92-ci illərdə ölkədə hər il 190 min uşaq dünyaya gəlirdi. Qısa bir müddətdə, ancaq bu ailənin hakimiyyətdə olduğu 25 il ərzində 2 dəfədən də artıq təbii artım Azərbaycanda azalıb. Nəyin nəticəsidir bu? Ölkə gəncliyi ölkəni tərk edib. Yarısı işçi qüvvəsi olaraq Rusiyada və MDB məkanında, daha bir hissəsi isə intellektual gənclik, ölkəni, vətəni, milləti sabaha aparacaq yüksək təhsilli gənclik də müxtəlif qərb ölkələrində təhsil alırlar, bura gəlməkdən imtina edirlər və beləliklə Azərbaycan gəncliyi bütün dünyaya dağılmış olur. Burada qalan hissə isə ailə qura bilmir. İş yox, ev yox, dolanmaq imkanları yox, uşağa baxmaq imkanları yox. Və gözümüzün qabağında milli bir faciə yaşayırıq biz. Azərbaycanın 10 minlərlə gənci təhsil ala bilmir. Təhsil haqqını ödəyə bilmir. Amma Azərbaycanın dövlət başçısı gündə bir sərəncam imzalayır. Bugün İslam Təşkilatı Konferansına üzv olanların, demək gələn tələbələrin maliyyə xərclərini Azərbaycan özlərinə götürür. Sabah qoşulmayanlar hərəkatından gələn tələbələrin təhsil, qalmaq və s. xərclərini Azərbaycan özlərinə götürür. Niyə axı? Pulunuz var, bu millət üçün olmalıdır o pul. Dövlətin vəzifəsi bu millətə xidmət deyil. Deməli siz həmin o qoşulmayan hərəkatının üzvlərinin qarşısında Cibutidən, filandan gələn gəncləri oxutmaqla öyrənəcəksiniz. Amma Azərbaycanın öz övladları küçələrdə qalacaqlar, təhsilsiz qalacaqlar. Bax, bu ədalətsizliyə yox demək üçün, bu ədalətsizliyi durdurmaq üçün biz meydanlara gələcəyik. Neçə gündür, 2 həftədir ki, İlham Əliyev gündə bir sərəncam imzalayır. Hansısa qrupların pensiyalarının 10% artırılması ilə bağlı. Bugün 5 uşaqlı anaların, sabah 3 uşaqlı anaların, birisi gün Çernobıl qəzası nəticəsində əlil olmuş vətəndaşların və s. və ilaxır bütün təbəqələr üzrə ayrıca sərəncamlar imzalayır. Bilirsiniz bu nə deməkdir, əziz vətəndaşlar? Əslində, heç bir real artımdan söhbət getmir. Qanun var, illik inflyasiya həddində vətəndaşlarımızın pensiyaları, təqaüdləri, müavinətləri artırılmalıdır avtomatik olaraq. 2017-ci ildə ÖSYM hesablamalarına görə 13% inflyasiya olub. Deməli, hər kəsin pensiyası, təqaüdü, maaşı 13% artmalıdır ki, heç olmasa keçən ilki qədər onun real gəliri olsun. Bax, söhbət bundan gedir. Amma İlham Əliyev neyir? Hamiyə minnət qoyur. Hər kəsə minnət qoyur. Allah, sizə 5 manat, sizə 7 manat, sizə 10 manat. Həm də nədən gedir? Hansı rəqəmlərdən söhbət gedir? Və bunu minnət qoyur. Niyə o belə hesab edir ki, ölkə vətəndaşlarının haqlarının çox cüzi bir hissəsini minnətlə ona vermək olar və buna görə Azərbaycan xalqı ondan həddindən artıq razı olmalıdır, seçkiyə gəlib ona səs verməlidir. Niyə belə düşünürüm? Çünki biz susqunluğumuzla ona bu imkanı vermişik. İlham Əliyev və bütövlükdə bu hakimiyyət Azərbaycan xalqı haqqında aşağı fikirdədir. Baxın, açıq-aşkar qanunu pozurlar, bir tərəfdən vətəndaşın haqqına girirlər. Deməli, heç bir minnətsiz, finansız adamların əmək haqqı da, pensiyası da, təqaüdü də 13% artmalıdır. Amma 10% artırılır. Əsas pensiyonerlərini isə 1 milyondan artıq insanın pensiyasının bazı hissəsi yalnız artırılır. 5-7%, 5-7-10 manat pul artırılır. Deməli, birinci burada saxtakarlıq edirlər. İkincisi, bu ilin əvvəlindən olmalıydı bu artım. Amma seçkiyə görə indi edirlər. 2 ay buradan xalqı aldatdılar. Və üçüncüsü, əslində axı inflyasiya 13% də deyil. Müstəqil iqtisadçılar hesablayırlar ki, keçən il 25-30% real inflyasiya olub. Heç 13%-i də vermirlər. O 10%-i də minnətlə vermək istəyirlər. Və 10% həmin o artımların hesabına sizin səsinizi satın alacaqlarını düşünürlər. Əgər bu seçkilərdə İlham Əliyevin real rəqibləri olsaydı, onlar buna görə İlham Əliyevdən hesabat tələb edərdilər. Çünki açıq-aşkar milyonlarla insanın səsini satın almağa cəhd göstərir. Amma təbii ki, bu seçkidə real rəqiblər iştirak etmirlər. Onların da əvəzindən, hər kəsin əvəzindən ədaləti tələb eləməkdən ötürü biz meydanlarda olacağıq. Ölkə vətəndaşlarının səsinin satın alınmasına etiraz etmək üçün, ölkə vətəndaşlarını bu minnətdən xilas etmək üçün biz meydanlarda olacağıq. Əziz həmvətənlər,
Mən bilirəm ki, müəyyən bir təbəqə adamlar formalaşıb ki, bəziləri istisna eləmirəm ki, səmimi şəkildə, bir çoxları yenə məqsədli şəkildə belə bir tezisi vaxt aşırı, xüsusən biz meydanlara çıxmağa hazırlaşan kimi dərhal çıxırlar ortaya və deyirlər ki, mitinglərlə bu iş düzəlməz. Bəs nə ilə düzələr? Evimizdə oturmaqla, vəziyyətlə barışmaqla, lətifə danışmaqla, lavlağı etməklə nə ilə düzələr bəs? Alternativi nədir? Kim qoyacaq ortalığa o alternativləri? Amma mən deyirəm ki, gəlin dünya təcrübəsinə baxalım. Avtoritar rejimlərin heç biri əbədi ola bilmir. Bəs onlar necə dəyişir? 3 əsas etibarilə variant var. Ya daxildə saray çevriliş olur, ya sosial partlayış olur, yaxud da böyük xalq hərəkatı olur. Saray çevrilişi bizlik deyil və bizə bir faydası da olmaz xalq olaraq. Biz deyəndə mən bütövlükdə xalqı nəzərdə tuturam. Bizim üçün elə bir bunun fərqi olmaz. Yağışdan çıxıb yağmura düşərik. Sosial partlayış biz bilirik ki, Libyada, Suriyada, hətta vaxtilə Rumuniyada nəyə gətirib çıxarmışdı sosial partlayış. Qalır üçüncü yol, xalq hərəkatı, dinc mitinglər, kütləvi mitinglər. Ona görə də bilmək lazımdır ki, bizim mitinglərimiz yeganə düzgün yoldur ki, Azərbaycanı nəhayət bir gün avtoritarizmdən xilas edəcək. Bəli, biz də qəbul edirik ki, 10-15 minlik mitinglərlə rejimi dəyişmək, rejimi demokratiyaya məcbur etmək olmaz. Biz də bunun fərqindəyik. Hərçənd ki, hətta həmin o 10-15 minlik mitinglərdə böyük işdir. Onların sayəsində millətin ayaqda olduğu, bu vəziyyətlə barışmadığı, bu ölkədə dəyişikliklərə müəyyən ümid olduğu heç olmasa həm özümüzdə, həm dünyada yaranmış. Biz millət olaraq ayaqda olduğumuzu və bu rejimlə barışmadığımızı, tabi olmadığımızı hər fürsətdə nümayiş etdirməliyik. Və biz bunu nümayiş etdirə bildiyimizə görə bugün, məsələn, Türkmənistandan, Özbəkistandan və digər, deməli, Orta Asiya cümhuriyyətlərindən fərqlənirik. Və burada dəyişikliklərin olması daha çox ehtimallıdır. Nəyin ki, ayaqda olmayan bir millət olan ölkələrdə. Amma böyük dəyişikliklər üçün çox olmalıyıq biz. Mən etiraf eləyirəm. Mitinglərdə say kifayət qədər önəmli məsələdir. Xüsusilə avtoritarizmlə mübarizə zamanı. Əlbəttə, normal ölkədən getmir söhbət. Normal, pluralistik bir ölkədə, bəli, bir neçə yüz adamın da qalxıb öz tələbləri ilə meydanlara çıxması hökumətin, parlamentin diqqətini cəlb edir. Amma bir ölkədə hökumət yox, bir ölkədə parlament yox, mətbuat yox, məhkəmə yox, bütün hakimiyyət bir adamın əlindədir. O bir adamı inandırmaqdan ötürüdür ki, xalq sizdən narazıdır. Xalq demokratik dəyişiklik istəyir. Doğrudan da biz çox olmalıyıq meydanlarda. Ona görə də mən sizin hər birinizə müraciət edirəm. Əziz həm vətənlər, 10 mart mitingini bu monarxiya hakimiyyətini durdurmağa bir fürsət kimi qiymətləndirir. 10 mart mitingini Azərbaycan xalqının yeni bir ümumxalq hərəkatı başlatmasına bir fürsət kimi dəyərləndirir. 10 mart mitinginin yeni bir milli birliyin yaranmasına fürsət kimi dəyərləndirin. 10 mart mitingində seçki saxtakarlığını durdurmaq üçün, korrupsiyanı durdurmaq üçün, ədalətsizliyi, təbəqələşməni durdurmaq üçün bir fürsət kimi dəyərləndirin. Hamılıqla mitingə gəlin, ölkəmizə sahib çıxaq. Sağ olun.